Aziz elliler, salam değerli dostlar, aziz Eldar severler, akşamınız hayırlı olsun. Eldar İsmail Grup olarak, Qərbi Azərbaycan İctimai Birliği olarak, eləcə də ümumilikdə böyük şairimiz Türk dünyasının Azərbaycan ədəbiyyatında xüsusilə sevilən şairlərdən olan Eldar İsmail'in severleri. Akşamınız hayırlı olsun, sizi ürəkdən salamlayıram. Qeyd edim ki, bizler hala Eldar İsmail Böyütürk'ün sağlığında onunla bağlı tedbirler təşkil etmişik. Onunla bir neçə əlavə tedbirlerde iştirak etmişik. Eldar İsmail'a ürəkdən, könüldən, sidqi canla bağlanan insanlarıq və bizi ona bağlayan da onun böyük söz dünyası olmuşdu. O böyük söz dünyası ki, bütün Türk dünyasında o sözüyle, samballı əsərləriyle tanınmıştı, sevilmişti ve bugün de o şiirlerle, o eserlerle sevilir. Cismen aramızda olmasa da yaşayır. Ruhu şad olsun böyük şairin Eldar İsmail Böyütürk'ün. Düşünürüm ki bu benim özümün şahsi fikrimdir. Mən elə gəlir ki Eldar İsmail 2021-ci ildə dünyasını dəyişdikdən sonra həm Qərb Azərbaycan İctimai Birliği olarak, həm Eldar İsmail Qrupu olarak elə böyük bir fəaliyyət göstərildi ki, Eldar İsmail'i tanımayan minlərlə insanı biz bu qrupa cəlb elədik, Eldar İsmail'i daha da sevdirmiş olduq. Və bu da sizlərin, bu qrupda təmsil olunanların təbii ki, Eldar İsmail olan böyük sevgisindən irəli gəlirdi. Və inşallah da düşünürəm ki, uzun zamanda belə davam edəcəkdir. Və bizlər Eldar İsmail dünyasını dəyişdikdən sonra da bir neçə dəfə beləcə onu yad etdik, beləcə o tədbirlər təşkil etdik onlayn şəkildə. Düzdür, mən özüm iştirak edə bilməsəm də dostlar var olsun. Bakı şəhərində ətrafında yaxınlıqda yaşayanlar Eldar İsmailin məzarını dəfələrlə ziyarət ediblər və bu günləri o ziyarət siz dostların sayəsində bu günləri 20 fevral 2024-cü il tarixdə bir daha şairin 3 illik il dönümündə bir daha baş tutdu. Mən də o müəyyən qədər hardasa canlı olaraq qoşuldum. Sizləri izlədim. Həqiqətən də böyük ehtiram idi, böyük sevgi idi. Şəxsən düzdür. Hardasa pis oldum ki, mən iştirak edə bilmirəm. Amma sizlərin iştirakınızdan çox fərəhləndim. Var olun. Allah sizlərdən, gözəl insanlardan, gözəl dostlardan var olsun. Çox zaman almayayım. Böyük bir qrupdur. Çox insan var. Hər kəsin danışmaq istəyi var. Eldar İsmail ilə bağlı, onun yaradıcılığı ilə bağlı. Onun bu son 3 ildə olmadığı müddətdə onunla bağlı, fikirləri ilə bağlı. Bu mənada tədbirimizi açıq elan edirəm. Sadəcə olaraq qeyd edim ki, yəni bu çəkilişimiz də bizdən sonra uzun zaman təbii ki, Mürvət müəllim də digər dostlar da YouTube səhifəsinə köçürəcək. Bütün auditoriya açıq olacaq. Bütün Türk dünyası izləyəcək. Bu mənada qısaca olaraq çox qısa şəkildə müəyyən fikirləri Eldar İsmail ilə bağlı çatdırım. Bəli, bu tədbir Eldar İsmail'in əziz ruhuna həsr olunub. Bu illəri, bu günləri artıq 3 ili tamam olur ki, o haqq dünyasına qovuşubdur. Ruhu şad olsun. Eldar İsmail kim idi? Şair, publisist, Azərbaycan Yazıçılar Birliyinin və Azərbaycan Jurnalistlər Birliyinin üzvü, Qızıl Qələm, Araz Ali Ədəbi Mükafatı laureatı, Azərbaycan Tibb Universitetinin Təbib qəzetinin baş redaktoru və bu qəzetdə baş redaktor olaraq çox uğurlu bir fəaliyyəti ilə bağlı çox fikir söyləmək olar. Məhz bunun da nəticəsi olaraq Cənab Prezident tərəfindən Əməkdaş Jurnalist adına layiq görülübdür 2010-cu ildə. Eldar İsmail ilə bağlı fikirlər sizlər tərəfindən gələcək təbii ki. 50-dən artıq bu günləri Mürvət müəllimin də çıxışında, canlı yayıma çıxışında dinlədim. 50-dən artıq kitabın müəllifidir. Təbii ki, bütün bunlar hamısı onun o böyük uğurunun nəticəsi idi. Həqiqətən də bu qədər kitabın müəllifi olmaq hər şairin, hər yazarın işi deyildi. Ruhu şad olsun və zaman da itirmədən mən böyük hörmətlə sözü Qərbi Azərbaycan İctimai Birliyinin rəhbəri, sədri və bunu da tam səmimi deyirəm, öz fikrimdir. Mən bunu belə düşünürəm ki, Eldar İsmaila bəlkə də hər kəsdən çox yüksək dəyər verən hörmətli Mürvət müəllim Yusufov. Buyursun, dinləyək.
Akşamınız hayır olsun. Tedbir iştirakçılarının her birini salamlayıram. Bizim gözel aparıcımız Akşin müəllimizi de xüsusi salamlayıram. Akşin müəllim həmişə bizim tədbirlərin əziyyətini çəkdi. Bildiyiniz kimi bugün Eldar İsmail Böyüktürk'ün il dönümüydü. Biz həmişəki kimi adət-ənənəmiz üzrə bugün de Eldar İsmail'in məzarını ziyaret edirik ve Eldar severlerle Eldar İsmail yaradıcılığına bir nəzər saldıq. Eldar İsmail həqiqətən də öz yaradıcılığı ilə, öz amalı ilə, öz mübarizəsi ilə Türk dünyasının sayılıb seçilən nəhənglərindən olubdu. Eldar müəllimin yoxluğunda Eldar müəllimin bu dəyəri daha çox, daha qabarıq özünü biruzə verir. Elə bu sevginin nəticəsidir ki, bugün Eldar İsmail uzağında Türk dünyasının bir neçə ölkələrindən ziyalılarımız var. Bugün bu tədbirdə də iştirak edən ziyalılar var. Eldar müəllimin yaradıcılığı barədə illərlə, aylarla danışsaq, yenə bunu yekunlaşdıra bilmirik. Çünki Eldar müəllim öz əsərləriyle, öz şiirləriyle Türk dünyasında elə bir iz qoyubdur ki, Eldar müəllim zaman zaman seviləcək, zaman zaman dəyərləndiriləcək və Eldar müəllim beləliklə unudulmayacaqdır. Akşin müəllim mənim Eldar müəllimə sayğımdan danışdım. Mən bunu dəfələrlə demişəm. Eldar müəllimin fəaliyyəti ilə bağlı mənim sayğım ümumiyyətlə vətən, millət, dövlət uğrunda fəaliyyət göstərən hər kəsə o sayğım var. O cümlədən də Eldar müəllimə. Dəyərli dostlar, Eldar müəllimi yad eləmək Eldar müəllimin əsərlərini, Eldar müəllimin ideyasını təbliğ eləməkdən keçir. Bizim vəzifəmiz, bizim missiyamız bu ideyaları təbliğ və təşviq etməkdir. Bu ideyalar dönə-dönə vurğulayıram. Bu ideyalar nədir? Bu ideyalar Azərbaycanın bütövlüyü, əsir yurtlarımızın azadlığı, Türk devletlerinin birliği, Kur'an'ın gerçekleşmesi. Bəzi dostlar deyə bilər ki, axı bizim elimizde ne imkanımız var ki, biz buna dəstək ola bilər. Bizim imkanımız, bizim vəzifəmiz, bizim borcumuz bu ideyaları təbliğ eləməkdir və damla damla göl olar deyib atalarımız. Və damla damla biz öz töhfələrimizi verməliyik. Mən bu tədbirdə görkəmli şairlər, yazıçılar, elm adamları, ziyalılar iştirak edirlər. Ona görə mən vaxtınızı çox almaq istəmirəm. Və hər kəsini də xahiş edirəm, reqlamenta uyğun konkret fikirlər bildirsin. Və çıxışı növbəti çıxışlıya vermək üçün Akşin müəllimə müraciət edirəm. Çox sağ olun Mürvət müəllim, minnətdaram. Yenə qeyd edirəm, həqiqətən də Eldar İsmail Böyüktürk'ün hələ sağlığında mən sizin ona dəyərinizi görmüşəm, duymuşam, şəxsən şahid olmuşam. Bu mənada var olun, Allah sizlərdən razı olsun. Rəhbərçilik eləmək hər adamın da işi deyil. Çox sağ olun, var olun. Və zaman da itirmədən növbəti çıxışıya keçəcəm. Amma yenə də mən sizə təşəkkür edirəm ki, mən sizlərdən uzaqda, yəni regionda, Bərdədə yaşadığımdan sizlərə tam yaxınlıqdan qoşula bilmirəm. Amma bütün bunlara rəğmən yenə də bu tədbirin mənə aparıcılığını, mənə tapşırmanız mənə böyük dəyərdir. Və bundan da çox məmnunam ki, bugün Eldar İsmail ruhuna bir daha ehtiramı sizlərin dəstəyinizlə verə bilirəm. Çox sağ olun, var olun. Və zaman itirmədən növbəti çıxış üçün söz verilir. Qərbi Azərbaycan İctimai Birliyi sədrinin
Birinci müavini çok hörmətli dostumuz Qabil müəllimimizi tanıyaq oraya. Buyursun Qabil müəllim. Akşamınız xeyir olsun değerli dostlar. Çok sağ olun Akşin Bey söz verdiğiniz için. Bugün ben de iştirak edə bilmədim ama ürəyim dostların yanında oldu. Ve ruhen, qəlbən Eldar müəllimi ziyaret edelim. Eldar müəllim doğrudan da Türk dünyasının büyük şairlerinden, yazarlarındandır. Onun eserleri demək olar ki, büyük eseriyyatı bugün de aktualdır. Biz Eldar müəllimin eserlerine fikir verdikdə görürük ki, o sanki bir konsepsiyadır ve biz bu konsepsiyadan tutup onun elə bizə necə derler tövsiyelerine ve vəsiyyət də deyə bilərəm, etdiyi vəsiyyətlərə əməl eləsək, biz eyni zamanda Qərbi Azərbaycanımıza da, o taylı bu taylı Azərbaycanımıza da, eyni zamanda Turan dünyamıza da qovuşa bilərik. Ve hesab edirəm ki, biz yeni bir mərhələdə yaşayırıq bu dünyanın təlatümlü vaxtında ve Turanın qurulması uğrunda aparılacak mübarizədən biz de iştirakçılarıyıq. Bu ne hoş haldır bizim halımıza. Ve biz bu istiqamette mübarizəmizi ve faaliyetimizi devam etdirsək, tez bir zamanda məqsədimizə, istəyimizə nail ola bilərik. Ve Türk dünyasının düşmənləri, o necə deyirlər, bizə qarşı qurduqları planlar, bizə qarşı göstərdikləri o tuzaqlar, qurduqları tuzaqlar, inanıram ki, bizim fəaliyyətimizlə aradan qalxacaq və sıradan çıxacaqdır. Bayaq çox haqlı olaraq Mürvət müəllim qeyd elədi ki, Eldar müəllimin biz əsərlərini təbliğ etməliyik və bu əsasən təbliğatdan keçir. Eldar müəllim bizə elə böyük bir iz qoyub gedib ki, biz ona has istiqamətdən yanaşsaq, millətin, dövlətin və eyni zamanda Türk xalqlarının birliyinin mənafeyinə xidmət etmiş bir irsdir. Bax, elə onu götürək. Onun elə ey 50 milyonluq Azərbaycanım doğrudan da bu necə derler bir himn kimi səslənməlidir. Deyir kükrə fırtına tək göy qayaları uğulda şahə qalx səngimə bir an perih ləpələrlə görükmə gözə müthiş burulğanla yüzə dayan çalxalan tüğyan et suskun ümmanım ey 50 milyonluq Azərbaycanım kəməndə düşməyin zamanı keçib ayıq sayıq olaq badalaqlara, qılıncın, toxmağın cavab verməli yüzünə vurulan şapalaqlara, qurulsun səninlə haqqım divanım, ey 50 milyonluq Azərbaycanım. Əlbəttə biz hazır olmalıyıq, hər birimiz istər psixoloji cəhətdən, istər mənəvi cəhətdən hazır olmalıyıq ki, bu bizə qarşı ətraf o qonşularımız, ya, hansı istiqamətdə fəaliyyət göstərsə, istər Avropa dünyası, istər digər istiqamətdə olan bizə qarşı yönəlmiş o necə deyərlər o burulğanlar hər birimizin o iradəsi qarşısında ərməlidir, sıradan çıxmalıdır. Bizim indi istiqamətimiz düz Qərbi Azərbaycan məsələsidir. Biz ancaq o taylı Azərbaycandan yapışmasaq, eyni zamanda Turan dünyasına yapışmasaq Qərbi Azərbaycanımıza belə nail ola bilməyəcəyik. Çünki o gedəcəyimiz yol əgər biz qısa bir necə deyərlər proqram əsasında düşünəcəksə də biz böyük məsələlərə gedib çıxa bilmərik. Eldar müəllim yadımdadır, ümumiyyətlə həmişə mənlə söhbət eləyəndə dedi, Qabil sən cavansan, dostunuzu, düşməninizi çalışın, tanıyın. Və dostun, düşmənin nə edəcəyini belə bilin. Düz bizim düşmənlərimiz çoxdur, dostlarımız isə azdır. Həmişə Atatürk'ün bir dənə sözünü xatırladır ki, Türk'ün tükdən başqa dostu ola bilməz. Yalnız və yalnız Türk'ün dostu Türk olmalıdır. Ona görə də biz bir yerdə olanda, yumruq kimi olanda məqsədimizə də nail olacağıq. Bu bizim Qarabağ məsələsində öz bariz nümunəsini göstərdi. Və iki Türk qardaş xalqları birləşəndən sonra illər idi ki, istər Avropa dünyası, istər ermənilər çalışırdılar ki, bu iki qardaş xalq bir-birindən birləşməsin. Çünki bunlar bir yerdə olanda məqsədlərinə nail olurdular. Və bir-birlərindən həmişə kömək əllərini uzadıb ve öz düşmanlarına birgə mübarizə apara bilirdiler. Biz çalışmalıyıq, yenə deyirəm ki, bizim aramıza düşmənlər girməsin. Erməni xislətini mən deyərdim ki, Eldar müəllim qədər bilən yox idi. Ona görə də həmişə ermənilərin məsələsindən söhbət düşəndə heç vaxt deyir ki, qarı düşmən dost olmaz. Biz
təzədəndən o vaxt Sovetlərin Birliyində qardaş haqlardan, saxta qardaş haqlardan, dostluğundan danışırdılar. O deyir ki, heç vaxt, çünki ermənilərin içərisində də işləmişdi, ermənilərin Azərbaycan türklərinə qarşı göstərdikləri münasibəti gözəl bilirdi. Həmişə də deyirdi ki, çalışın, öz düşmənlərinizi tanıyın. Və o tövsiyə, o demək olar ki, vəsiyyət mənim heç zaman o necə dəyərlər beynimdən çıxmır, həmişə fikrimdə, xəyalımdadır. Və Allah Eldar müəllimə qəni rəhmət eləsin. Çalışalım ki, biz neyləyək? Eldar müəllimin hər bir əsəri bir dissertasiya işidir. Biz o gənclərimizin vətənpərvərlik ruhunda yetişməsində öz rolumuzu, öz əməyimizi əsirgəməyək və Eldar müəllimin əsərlərindən dissertasiya müdafiəsi işlərinin də götürülməsində onlara çalışaq ki, yardımcı olaq, onlara izah eləyək, qoy onları necə elmi işlərini bu istiqamətdə götürsünlər, bu istiqamətdə bütün fəaliyyətlərini davam etdirsinlər. Çox sağ olun, mən çox vaxtınızı almaq istəmirəm. Yıldar müəllim haqqında çox danışmaq olar, qoy digər dostlar da öz sözlərini desinlər. Buyurun. Çox sağ olun Qabil müəllim, çox sağ olun dəyərli fikirlərinizə görə çox minnətdarıq və Eldar İsmaila hələ sağlığındaykən yaxın insanlardan birisiniz. Onunla bir təşkilatda işləmişsiniz, bir bu mənada var olun. Bir fikri deyim ki, fikrinizdən bağlı inanıram ki, Qabil müəllim, zaman gələcək ki, elə Mürvət müəllim də toxundu buna. Zaman gələcək ki, bizim həm sağlığında, həm də dünyasını dəyişəndən sonra Eldar İsmaila bağlı ki, bu qədər tədbirlər təşkil etdik. Haradasa səsimiz bir gün lazımı bir yerlərə çatacaq və inşallah Eldar İsmail həm lazımı qiyməti alacaqdır və həm də Eldar İsmail araşdırılacaq, yüksək şəkildə onun əsərləri araşdırılacaq və inşallah da bir nəticə olacaq. Çox sağ olun, var olun. Eldar İsmail'da mən də bir şiirindən çok kısa bir neçə beğendiğinizi səsləndirip fikrimi bildireceğim. Bugünləri rəhmətliyin anımla bağlı dostlarla danışarkən canlı yanında da bir bənd səsləndirmişdim. Eldar İsmail yazır ki, həmişə sevilib seçilə bilən böyük məharətdir yaxşı adamlar. Qohuma qardaşa baş ucalığı, mehri məhəbbətdir yaxşı adamlar. Yaxşılıq içində böyük hünərdir, yamana qəzəbdir, şərə çəpərdir, ürəkdə sevgidir, canda təpərdir, qollarda qüvvətdir yaxşı adamlar. Eldar, az görmədik. Bahtlını bahtsız, şahini yuvasız, şahları taxtsız. Dünyadan köçsə də bədəlsiz, baxsız dünyaya şöhrətdir yaxşı adamlar. Həqiqətən bu belədir. Var olun yaxşı adamlar. Mən sizlərin hər birinizi o yaxşı Eldar İsmail deməli yaxşı adamlar olaraq dəyərləndirirəm, alqışlayıram. Bir yaxşı adamlar da var, yaxşı adamımız da var ki, siz yaxşı adamlara rəhbərlik eləyir. Eldar İsmail Böyük Türk qrupunun rəhbəri olaraq Zöhrə xanımı alqışlayıram, o yaxşı adamların biri kimi. Nəyi demək istəyirəm? Baxın, Zöhrə xanım bu tədbirlə bağlı mənə siyahı atıbdır sizlərin çıxışınız üçün. Özünü Eldar İsmail Böyük Türk qrupunun rəhbəridir və illərdir ki, bu qrupa rəhbərlik edərək, səhər tezindən sabahınız xeyir deyərək Eldar İsmail qrupunu fəaliyyətə çağırır və gecə saatlarında da hər birinizə xoş arzularla o gün üçün sağollaşır. Yəni bu fəaliyyətin qarşılığında Zöhrə xanım özünü siyahıda axırıncı yazıbdır. Amma Zöhrə xanım, mənim haqqım yoxdur ki, sizi sona saxlayım. Elə bəri başdan söz Zöhrə xanımındır. Allah ondan razı olsun, ömrü uzun olsun və buyursun əzizimiz Zöhrə xanım. Çok teşekkür ederim azimiz, çok değerlimiz Akşin Meryem. Bugün çok güzel gündü ki, büyük üstadı her birimiz anırız. Onun ruhu şad olsun. Değerli dostlarımız bugün mezar üstünde gitti. Her birimiz andık. Ustada rahmet diledik. Ustada öz sevgimizi, saygımızı, hürmetimizi beyan eledik. Nəzərinizə çatdırım ki, insan dünyaya gələndə hərənin çiyninə bir missiya qoyulur sanki. Hər kəsin bir həyat kredosu olur. Eldar müəllim də yanmaq üçün, yazmaq üçün, bu millətin qayğılarını çəkmək üçün, vətənpərvərlik duyğularından milləti səfərbər eləmək üçün yaranmışdı sanki.
O öz eserlerinde özünün talihini, özünün tercümeyhanını yazır ve böyle tövsiyeler verir ki, her bir kez milletini sevmelidir, devletini sevmelidir, halkına sədaqətlə qulluq eləməlidir. Bu qəbildən Eldar müəllimin Qərbi Azərbaycanın tarixini yazan, yazdığı misilsiz, mühteşem eserleri var ki, bu eserleri biz döne döne okuyoruz ve defelerle Mürvet müəllimin teşebbüsünle hazırlamışız ki, bu eserler üzerinde senariler yazılsın, bu eserler üzerinde filmler çekilsin. Çok teessüfler olsun ki, bunu internet sayfalarında defelerle yayınlansak da helalik bu isteğimize nail olabilmemişiz. Ama Eldar müəllimin hürmetle her defa anmışı, o tedbirler kesilmişi, bu tedbirlerin kesilmesinde siz de şahitsiniz ki biz Eldar müəllimi her bir ocağın değerli üzvü nece hürmetle yad edilir, nece sevgiyle yad edilir. Onun ruhu şad olsun. Çünkü Eldar müəllim özünün tarihi romanlarında Qərbi Azərbaycanın tarixini yazıb, bizim tariximizi yazıb ki, bu hele əsrlər keçəcək, zaman keçəcək, bu tarixi əsərlər öz əhəmiyyətini, öz aktuallığını yenə də qoruyub saxlayacaq. Mən burada çıxışçılar çoxdur, vaxtı çox almaq istəmirəm. Eldar müəllimin həyat kredosunu andıran, onun tərcüməhalını andıran bir ne yaşadım, Eldar kimi yaşadım şiirini desem, mənə elə gəlir ki, yerinə düşer. Çeşmə keşli bir ömrə qoşuldum. Gəmi sovub sevincimə tuş oldum. Yaydan ötüb payız oldum, qış oldum. Qışımı da bahar kimi yaşadım. Ne yaşadım, Eldar kimi yaşadım. Ürək verdim ürəyimin oduna. Əyilmədim vəzifələr adına, vələs olub çevrilmədim oduna, palıd kimi, çinar kimi yaşadım, nə yaşadım, Eldar kimi yaşadım. El təslimin şərəf şana vermədim, namus qədər uca zirvə görmədim, cilddən cildə, dondan dona girmədim. Başı qarlı dağlar kimi yaşadım. Ne yaşadım? Eldar kimi yaşadım. Dedilər ki, talayanlar kazandı. Kazan dibi yalayanlar kazandı. Quyruğunu bulayanlar kazandı. Əyilməyən yuqar kimi yaşadım. Ne yaşadım? Eldar kimi yaşadım. Qədərsizi sən nə danla, nə dannan. Uzaq gəzdim saxtakardan, nadandan, badalaqla uduzandan, udandan, yaltaq dostdan, kənar kimi yaşadım. Ne yaşadım, Eldar kimi yaşadım. Yad daşını sinəm üstə götürdüm, öz dərdimi öz içimə ötürdüm, vətən adlı cənnətimi itirdim, illər boyu ağlar kimi yaşadım, ne yaşadım, Eldar kimi yaşadım. Haylı küylü uzun şöhret gezmedim, Harun gördüm edasına dözmedim, yad bağından yad çiçeği üzmedim, bəhrə veren bağlar kimi yaşadım, ne yaşadım, Eldar kimi yaşadım. Her yerişim addım addım soruldu, gülüşüme dar ağacı kuruldu. Türk deyende şah damarım vuruldu. Yenilmedim, sağlar kimi yaşadım. Ne yaşadım, Eldar kimi yaşadım. Haksızlığı öz küremde erittim. Cah dilgemde, cah keremde erittim. Her misramı çağlar kimi yaşadım. Çaya döndüm, çağlar kimi yaşadım. Ne yaşadım, Eldar kimi yaşadım. Az olmadı ses verenim sesime. Düz demedim öz sehrime, tersime. Kul olmadım tamahıma, nefsime. Yol gösteren zevvar kimi yaşadım.
Ne yaşadım, Eldar kimi yaşadım. Çeşme çeşmi bir ömre koşuldum. Gemi soğup sevincime tuş oldum. Yaydan ötüp payız oldum, kış oldum. Kışımı da bahar kimi yaşadım. Ne yaşadım, Eldar kimi yaşadım. Eldar adının fevkinde liyakatle, şerefle yaşayan ve üstadımızın ruhu şad olsun. Ruhu şad olsun ki onun ocağında şahsiyetiyle, yaratıcılığıyla hamya numune olan, örneği olan dostlar toplaşıp dikkatinize göre her birinize teşekkür ederim ve bir daha üstadın ruhuna öz ihtiramımı ve hürmetimi bildiririm. Sağ olun, teşekkür ederim. Siz sağ olun, siz sağ olun Zühre Hanım. Ben bütün dostlar adından, bütün Eldar severler adından size bir daha teşekkür ederim. Hakikaten de zähmetiniz büyüktü, sevginiz büyüktü. Sağ Eldar olun. kim yaşadım deyir, siz Eldar'ın torpağı sana yaşarsınız. İnşallah. Sağ olun. Bak beləcənə Çok sağ olun. hala illərlə də o grupun rəhbəri olaraq Eldar İsmail ruhuna ehtiramınızı inşallah bildirəsiz. Var olun, ömrünüz uzun olsun. Ve zaman Teşekkür itirmeden ederim. növbəti çıxışçını dinleyeceğiz. Kimdir bu növbəti çıxışçımız? Onu dememişten önce qeyd edim ki, Eldar İsmail Böyüktürk təkcə yaradıcılığı ilə, şiirləri ilə deyil, insanları həm də öz ətrafına o şüarları ilə, vətən sevgisi ilə cəlb eləmişdi. Bu mənada kısa bir zamanda son mən hardasa 7-8 ili qeyd edirəm, hansı ki mən Eldar İsmail'i tanımışdım, onun ətrafında tədbirlərdə oldum. Ətrafında insanlar Qərbi Azərbaycan, yüzlərlə Qərbi Azərbaycanı toplaşdı. Qərbi Azərbaycan istəyi ilə, sevgisi ilə. Bu mənada o insanlardan biri də Zəngibasarlı xanım Beyla xanım idi. O Beyla xanım ki, artıq neçə illərdir ki, Qərbi Azərbaycan İctimai Birliyi sədrinin humanitar məsələlər üzrə muavini olaraq çox uğurlu bir fəaliyyəti var. Çox çılgın bir xanımdır, çox yorulmaz bir xanımdır. Şairəmizdir, dəyərli şeirləri var. Son dövrlərdə biz onun yaradıcılığı ilə də tanış olduq. Zaman itirmədən sözü verəcəm. Eldar İsmail ruhuna hər zaman böyük hörmətlə yanaşan, böyük ehtiramla yanaşan Beyla xanım əzizimizə buyursun. Beyla Hanım mikrofonu açın buyurun. Mikrofon. Beyla Hanım. Mikrofonu açın. Beyla Hanım mikrofonu açın. Açtım. Buyurun indi buyurun. Tezlerden yeniden başlayın buyurun. Akşamınız hayır dostlar. Akşin Bey, ben size çok teşekkür ederim. Allah'ın azizi olun. Ben bugün çok sevinçliyim ki bugünkü müteber meclisi siz idare edirsiniz. Sanki bizi ocağın o yeni açılan zamanlarında geçirilen online günlerine kaytardınız. Çünkü Akşin Hacızade imzası her tedbirde bir bezekti. Ve bugünkü meclisimiz, bugünkü tedbirimiz tabii ki 3 yıl bundan önce dünyasını değişmiş, hak dünyasına kavuşmuş, 50'den artık kitap müellifi olan büyük Türk dünyasının ustad şairi ölmez Eldar İsmail Böyüktürk'ün aziz hatırasına hasrolunup. Biz bugün mezarını ziyaret ettik. Artık 3. ildir ki onun mezarına üst tuturuq. Ürek sözlerimizi onunla bölüşürüz orada, ona hesabat veririk. Ben de öz növbemde ona öz ürek sözlerimi tattırdım. Ocakta onsuz yaşadığımız onun adına olan bu evde ne kadar şamları gittikçe gür yandırmaya çalıştığımızı, yakından uzaktan, hariçten, kardeş Türkiye'den, Güney Azerbaycanımızdan, Kerkük'ten, bizim Almanya'dan var idi dostlarımız.
Yani dünyanın bazı ülkelerinden de Eldar adını aziz tutarak bu ocağa katılıp bu Eldar ruhunun ışığına toplaşıplar. Ve ben de bir Qərbi Azərbaycanlı kimi, bir Türk dünyasının bir vətəndaşı kimi, bir Turan yolcusu kimi Eldar İsmail əqidəsindən, Eldar İsmail yaradıcılığından, Eldar İsmail'in Turan yolunda yorulmadan sağlığında yürümesinden gurur duyuram ve onun ocağında olmağımdan şeref duyuram. Hele de bu güzel insanlarla bir arada olmaktan şeref duyuram. Ona göre ben de vaxtınızı çok almak istemrem. Ben maşallah maşallah ocağımızın getdikçe daha da geniş genişlenmesinden gurur duyuram ve bu o demektir ki ben mezarlıkta da qeyd ettim bu ocağa rehberlik doğru ve düzgün olunur. Zöhrə Hanım'ın rehberliğiyle bu ocak bak böyle güzel faaliyetini devam elətdirir. Çünkü herkesi öz diliyle dindiren Zöhrə Qaraqızının boyuna biçilip rehberlik. Çünkü rehberliği herkes bacarabilmez. Ben gurur duyuram ki benim de büyüğüm Zöhrə Hanım'dı. Başımın üstünde böyle bir rehberim var. Tabii ki bizim Eldar Ocağı'nın rehberi Zöhrə Hanım olsa da ama bu ocak Qərbi Azərbaycan İctimai Birliği nezdinde açılıp Qərbi Azərbaycan İctimai Birliği'nin birinci sədri olup Eldar İsmail ve onun əqidə dostu, əqidə yoldaşı Mürvət müəllim ömürlü onun yolunu, ideyalarını devam elətdirir. Ona göre de bu grupun tesisçisi Mürvət müəllim ömürlüdür ve rehberi de çok düzgün seçip. Ben arzu edirəm ki bu grupta, bu ocakta olan her bir dostumuz, her bir kardeşimiz, her bir soydaşımız bu ocağa geldiğine pişman olmasın. Gurur duysun her zaman. Ona göre biz el ele vereceğiz. Biz artık bir aile olmuşuz. Ona göre biz el ele verip Eldar İsmail ideyalarını yaşatmak namine bu yolda yürüyecek. Ben Allah'tan arzu ederim ki bir yegane arzum var. Eldar İsmail'in sağlığında o canı bahasına, kanı bahasına yazdığı güzel tarihi eserler bugün devletimiz tarafından yani maliyeleştirilsin, tarihi filmler çekilsin ve bu da büyük Türk dünyasına olan büyük bir hediye olar. Dostlar, ben sözü çok uzatmak istemiyorum. Akşin Bey demişken sehere kadar Eldar Müəllimin faaliyetinden, yaratıcılığından, insanlığından danışsak yine bitmez. Ona göre ben bizim ocağımızın bu birliğinden ve onun adını olan bu ocağın böyle güzel vüsat almasından gururlandım ve böyle bir şiirimle fikrimi bitirmek istiyorum. Eldar Ocağı. Çevrildin ocağa, çevrildin pire. Rahmet dileyirik her gün şaire. Qeyd olur ad günü, bayram, sayre, adınla yaşayır Eldar Ocağı. Toplaşıp buraya her yerden dostlar, adını hürmetle anırlar onlar. Gettikçe kızışır, gür yanır şamlar, adınla yaşayır Eldar Ocağı. Zöhre şiirinle açır seheri, minip köhlen atı tutur yeheri. Sensiz kövrelse de boğur kehri, adınla yaşayır Eldar Ocağı. Müqəddəs olubdur bu ad, bu ocaq. Ömürlük tarixdə adın qalacaq. Eldarı sevənlər yada salacaq. Adınla yaşayır Eldar Ocağı. Sənsiz yaşayırıq evində sənin. Qeyrət simvolusan ulu göyçənin. Böyük Türk oğlusan doğma vətənin. Adınla yaşayır Eldar Ocağı. Bu adı yaşadan dostlar var olsun. Rəhmətin Allah'tan, ruhun şad olsun. Mənzilin, məkanın, qoy cənnət olsun. Adınla yaşayır Eldar Ocağı. Ne kadar Eldar İsmail Böyük Türk var, o kadar da Eldar Ocağı yaşayacak. O kadar da Eldar İsmail yaradıcılığı eserleri her zaman yad olunup hatırlanacak. Teşekkür ederim dikkatinize göre. Buyurun Akşin ve növbəti çıxışçıya söz verin. Teşekkürler Beyli Hanım. Çok sağ olun, var olun. Ve ben sizin çıkışınızın sonunda bir daha size minnettarım. Sizin faaliyetinizle bağlı. Sağ olun, var olun. Dünenden beri sizin Eldar İsmail'le bağlı paylaşımlarınızı görürüm, izleyirəm. Allah sizlerden razı olsun. Ve növbəti çıkışçımızla bağlı fikrimi söyle, ad çəkməmişdən öncə.
Mən Bayram Əli bəydən soruşmaq istərdim. Nə qədər zamanımız var birinci zom üçün? Axşam bəy, zamanımız çox az qaldı. 3-4 dəqiqə qaldı. Əgər istərsəniz bunu bağlayaq yeni bir şeydə. Bəli, kiminsə sözünü kəsik mi, yarımçıq qoymayaq, o baxımdan növbəti zoma keçək. Hər kəsdən xahiş edirəm, zaman itirməyək, dərhal zoma daxil olaq. Buyurun.